Kıymetli hemkarlar, biz görükür artık verdiş alını alıp ki sizinle online görüşeyim. Ve arzu eyleyek ki canlı canlı görüşmek de bize kısmet olsun. Bugünkü webinar arteriyel hipertenziya ve bir hastada hem şekerli diyabet ve böbrek hastalığı olduğundan beynəlxalq tövsiyelerin həmin klinik hallarının şerhini size vermeye çalışacağım. Ve çok hoş edirəm ki, hələlik ki, suallar verilməyəcək, mikrofonlarınızı bağlayın. Sonradan mikrofonlar açılar, bir-bir açılıb canlı canlı sual verə bilərsiniz və yaxud da suallarınızı yaza bilərsiniz. Mən hamısına cavab verməyə çalışacağım. Zəhmət olmasa kameralarınızı da söndürün, hələ ki, sual cavab etapına qədər. Mən slaytları açım. Yenə ekip nəyə görəsən? Görükür mü Rüfat Hanım? Bəli, görünür. Tam ekran eləyin. Zəhmət olmasa. Bir daha sizin hər vaxtınız xeyir. Can sağlığı arzulayıram və yenidən görüşdüyümüzə görə Tanrıya da minnətdaram. Həm də bu webinarı təşkil edən təşkilatçılara. Beləliklə, birinci klinik hadisə, 55 yaşında qadın, xəstə 25 ildən çoxdur ki, arteriyel hipertenziya diagnozu ilə müxtəlif klinikalarda, müxtəlif antihipertensiv dərmanlarla müalicə almasına baxmayaraq, arteriyel təzyiqin adekvat endirilməsinə nail olmayıb. Bizə gələrkən şikayətləri baş ağrısı, baş gicəllənmə, qulaqlarda küy, yuxunun pis olması, əvvəlki müalicələrdən ciddi effekt almadığından, son bir ayda heç bir medikamentoz müalicə qəbul etmir. Arqument bundan ibarət ki, onsuz da xeyri yoxdur. Və ailə anamnezində bütün ailə üzvləri, hər iki valideyn, iki qardaş və üç bacısında yüksək arterial təzyiq qeyd olunur. O cümlədən oğlu artıq 20 yaşı var. Yenə də sistolik təzyiq bu qadında olduğu kimidir. Yəni, çox yüksək oğluna da cihaz verir bu təzyiqi. Muayenə zamanı sistolik təzyiq 300-dən çox. Bilirsiniz ki, bizim aparatımızda göstərici 300-dür, ondan artığı göstərmir. Amma diastolik təzyiq 180 mm civəsini, ürək vurularının sayı 64. Fizikal muayenə zamanı əhəmiyyətli bir tapıntı aşkar olunmadı. Əgər aorta üzərində sonun aksentləşməsi və ikiləşməsini nəzərə almasaq. Elektrokardiogrammada sol mədəcin ciddi yüklənməsi, onun sistolik yüklənməsi ilə ekokardiografiyada sol mədədin ciddi hipertrofiyası, sol mədəcin kütlə indeksi 135 qram metr kvadratı təyin olundu. Xəstədə artıq bədən çəkisi, şəkərli diabet və digər metabolik pozuntular aşkar olunmadı. Və renovaskulyar bu yüksəklikdə təzyiq əlbəttə bizdə şübhə yarattı ki, bu simptomatik hipertoniya, ikincili hipertoniya ola bilər. Ona görə də böyrək arteriyasının dupleks müayinəsi heç bir patologiya göstərmədi. Böyrəklər və böyrək üstü vəzlərin kompüter tomografiyası, böyrək üstü vəzdə bir patologiya aşkar olunmadı. O cümlədən aparılan analizlər böyrək üstü vəzin hormonları və qalxanları vəzin hormonlarında ciddi bir patologiya aşkar olunmadığından bu xəstədə belə yəqinliyə gəldi ki, birincili, yəni essensial arterial hipertenziyadır. Diagnozun necə formalaşdırılmalıdır müasir tövsiyələrə görə? Birincisi, arterial təzyiqi dərəcəsini təyin etməliyik, onun mərhələsini təyin etməliyik və risk kateqoriyalarını təyin etmək lazımdır. Bundan ötürü arterial hipertenziyanın sonuncu Avropa Hipertenziya Cəmiyyəti və Avropa Kardiologiya Cəmiyyətinin tövsiyəsinə görə 3 dərəcəsi var və bu xəstədə 180-dən yuxarı sistolik təzyiq, diastolik 110-dan yuxarıdırsa, üçüncü dərəcəli hipertoniyadır. Yəni, dərəcəni təyin etmək elə də çətin deyil. Riski təyin etmək üçün birinci dərəcəni bilməliyik, üçüncü dərəcəlidir. Və ikinci bilirik ki, 1-2 risk faktoru var. Yəni, ana ailə anamnezində erkən ürək damar xəstəlikləri var. O cümlədən sol mədəcin ciddi hipertrofiyası var. Belə olan halda biz görərik ki, ya yüksək ya da çox yüksək riskli xəstədir. Nəzərə alsaq ki, təzyiqin səviyyəsi çox yüksəkdir.
biz bu xəstəni çox yüksək risk kateqoriyasına daxil elədik. Və mərhələlər gördüyünüz kimi 3 risk faktoruna görə birinci mərhələdir. Orqan zədələnməsi, xronik böyrək xəstəliyi 3-cü mərhələdir və şəkərli diabet varsa 2-ci mərhələdir. Və artıq hipertoniyanın fəsadları varsa 3-cü mərhələdir. Burada sol mədəcin hipertrofiyası olduğundan, yəni hipertoniya bağlı hədəf orqanının zədələnməsi olduğundan 2-ci mərhələ kimi qiymətləndirildi. Qeyd eləmək lazımdır ki, bu günə qədər mərhələ sözü bizim klinik praktikada işlədilmirdi, hətta işlədilməsi də lazım görülmürdü. Mənə elə gəlir ki, burada bir rus əli var. Heç dəqiq tekstdə yozumu da yoxdur ki, nə üçün bunu artırıblar. Amma belə götürsək, 2018-ci il Amerika Hipertoniyası Ürək Assosiasiyasının təsnifatında da əslində hipertoniyanın iki mərhələsi var. Amma onlar mərhələ dedikdə arterial təzyiqin səviyyəsini nəzərdə tutur. Heç də Avropa Kardiyologlar Cəmiyyətinin və yaxud biz keçmişdə Rusiyanın, Rusiya Kardiyolog Cəmiyyətinin tövsiyəsində olduğu kimi deyil. Və beləliklə, diagnoz belə formalaşır. Arterial hipertenziya ikinci mərhələ, üçüncü dərəcə çox yüksək risk. İndi suallar olur. Necə müalicə edək? Antihipertensiv müalicənin seçimi nədən ibarət olacaq? Və hansı hədəf səviyyə qədər təzyiqi indirməliyik? Sonuncu, Avropa Hipertoniya Cəmiyyəti və Avropa Kardiologiya Cəmiyyətinin tövsiyəsinə görə bütün arterial hipertensiyanın bütün fenotiplərində ilk növbədə həyat tərzini dəyişdirilməsi üzrə tövsiyələr verir. Yəni, xörək duzunun qəbulunun azaldılması, daş dieta və bədən çəkisi artıqsa onun azaldılması, eyni zamanda fiziki aktivliyin müəyyən olunması. Və bundan sonra üçüncü dərəcəli hipertensiyada bütün pasientlərə dərhal müalicəyə başlamalıyıq və müalicənin 3 ay müddətində biz arterial təzyiqin hədəf səviyyəsini əldə etməliyik. Yəni, bu xəstədə dərhal dərman müalicəsi başlamalıyıq həyat tərzinin dəyişdirilməsinə dair verdiyimiz tövsiyələrlə belə və 3 ay müddətində təzyiqi normallaşdırmaq məcburiyyətində. Əgər sonuncu tövsiyə baxsaq, birinci addımda bir həbli fiksi olunmuş, kombin olunmuş terapiya məsləhət görülür. Burada AÇF, ARB və yaxud kalsium kanalı blokatoru və yaxud da diuretik kombinasiyası. Nəzərə alsaq ki, bu xəstə çox saylı müxtəlif dərmanlarla kombinasiyada alıbdır. Biz ikinci addıma keçdik dərhal, yəni tərkibində 3 dərman olan bir həbli fiks dozalı kombinasiya, yəni tripliksan təyin etdik. Və nə üçün bir həbli kombinasiya daha üstündür, fiks dozalı kombinasiya? Xəstələr daha rahat keçirir. Bir dərman sayı azaldıqca rəyatkarlıq yaxşı olur. Yaxşı effekt verir. Biz sonraki slaytlarda siz bunu görərsiniz. Az yan təsirləri olur, ucuz başa gəlir. Tam bunun əksi sərbəst kombinasiyada olur. Yəni, daha bahadır. Dərman sayının çox olması pis rəyatkarlıq və pis keçirilməyə gətirib çıxarır və çoxlu yan təsirlər müşahidə oluna bilər. Hədəf səviyyəmiz nə olacaq? Xəstədə, xəstənin 56 yaşı var və digər hədəf orqanlarına, digər yanaşı xəstəliklər olmadığından 130-dan aşağı salmalıyıq. Amma 120-dən aşağı olmaz deyilir bizə. Diastolik təzyiq isə 70-79 mm civə sütunu səviyyəsində olmalıdır. Seçim nədən ibarətdir? Əgər burada görürsünüz ki, ən yaxşı effekt qoruyucu müxtəlif faydasına görə kalsium kanalı blokatoru, AÇF inhibitoru kombinasiyasıdır. Və tövsiyədə də deyilir ki, ikinci addımda AÇF, ARB, kalsium kanalı blokatoru üçü bir həbit daxilində olan dərman verməliyik. Bizim farmakoloji bazarımızda ən orijinal, ən keyfiyyətlisi tripliksan sayıldığından və nəzərə alsaq ki, bundan əvvəl aparılan müalicələr ikili, üçlü, dördlü müalicələr də effekt verməyib. Üç dərmanın fiks dozalı kombinasiya tripliksan maksimal dozada təyin olundu. Yəni 10 mg. Bir ay sonra arterial təzyiq 170-124. Əlbəttə çox gözəl effektdir. Əgər nəzərə alsaq ki, sistolik təzyiq 300-dən çox idi, diastolik təzyiq 180-ə bərabər idi. Bu baxımdan yüksək effektdir, amma hədəf səviyyəni əldə etməmişik. Əgər 3 dərmanla
biri tiyacı yürütük olmaq şərtindən, 3 dərmanla təzyiqə nəzarət edə bilmiriksə, xüsusilə əgər xəstələr riayətkar xəstədir, dərmanı qəbul edir, həyat tərzini dəyişdirə bilir, bu xəstələrə bir rezistent arterial hipertenziya kimi nəzərdə tuturuq. Və burada Amerika tövsiyəsidir. Gördüyümüz kimi, əgər xəstə 3 dərmanla nəzarət olunursa, yəni 3 dərmanla nəzarət olunursa, bu nəzarət olunan hipertenziyadır. Yox, 3 dərman da təyin etmir, 4 dərmanla rezistent hipertaniyadır. 5 və daha çox dərman alırsa, bu artıq refraktir hipertaniyadır. Əgər 3-4 dərmanla nəzarət olunursa, bu nəzarət olunan rezistent hipertenziyadır adlanır. Və yəni 3 dərmanadakı rezistent hipertaniyadır, 4 dərman alır, hədəf dozadan yuxarıdır. Hələlik 4-cü dərmanın dozası optimallaşdırılana, bu boz zona adlanır. Hələlik buna refraktir hipertaniya deyilmir. Amma artıq 5-ci dərman əlavə olundusa, bu refraktir hipertaniyadır. Və bizim əlimizdə hal-hazırda 5 əsas və 5 əlavə qrup antihipertensiv dərman var. Müasir tövsiyələr bizə deyir ki, biz əvvəlcə əsas qrupdakı dərmanları kombinə etməliyik. Yəni, bu gördüyümüz altı bucaqlının göstərişinə görə və biz təyin etmiş ihtiyacı duyuruyorduk ki, açıyıb inhibitori kalsium kanal blokatır. Dördüncü dərman nə elə bilərik? Ya beta blokator təyin etməliyik, əsas qrupda olan dərman, ya da ki, əlavə qrupdakı dərmanlardan birini və yaxud bir neçəsini təyin etməliyik. Son vaxtlara dək, hansı dərman təyin edək sualının cavabı yox idi və 2015-ci ildə PAS və 2 tədqiqatı keçirildi. Bu tədqiqatda əsl rezistent, həqiqi rezistent arterial hipertenziyalı xəstələr 3 dərman aldıqdan sonra, yəni açıyıb inhibitori, kalsium kanalı blokatoru və tiazidə bənzər diuretik aldıqdan sonra təzyiq 140-90'dan aşağı düşmürsə 3 qrupa bölündü. Birinci qrupa həmin 3 dərmanın üzərinə əlavə olundu spironolakton, ikinci qrupa doksazazin, üçüncü qrupa bisapralol. Və nəticə gözlənildiyi kimi də olmadı. Yəni, belə görürdü ki, spironolakton zəif dərmandır. Amma tədqiqatın nəticələri göstərdi ki, spironolakton plasebo ilə müqayisədə daha 9 mm civəsini aşağı salır və beta blokator və doksazazin ilə müqayisədə isə daha 4 mm civəsini aşağı salınır. Və beləliklə, bu sualın cavabı verildi ki, dördüncü dərman mütləq spironolakton olmalıdır. Tövsiyədə də bu 2018-ci ildə təsbit olunub ki, artıq rezistent hipertaniyada bir dərman da tərkibində 3 dərman olan bir həbli strategiyadan istifadə olunur. Üçüncü addımda biz spironolakton əlavə etməliyik və yaxud digər diuretik alfa blokator və yaxud beta blokator əlavə etməliyik. Və biz də bu yolla getdik. Maksimal yol verilən dozada rezistent arterial hipertaniyada spironolakton 50 mg-dan artıq işlədilmir. Biz dərhal 50 mg təyin elədik. Daha bir ay sonra, yəni ikinci ayda 170-106 mm, bir qədər də təzyiq düşdü. Amma yenə də hədəf səviyyədən yuxarı olduğundan növbəti addımda, bilirsiniz, pathway tədqiqatında iki digər dərmanda, yəni beta blokator və doksazazin də istifadə olunub. Nisbətən sübut olduğuna görə biz nibivalol 10 mg, doksazazin 8 mg, heç bir sübut olmadan off-label deyirlər. Moksanidin 8 mg əlavə etdik. Daha bir ayda keçdi. 160-100 mm civəsini səviyyəsindən aşağı indirmək mümkün olmadı. Və Amerika tövsiyəsində rezistent arterial hipertenziyaya görə bizə tövsiyə olunur ki, qan təzyiqi diqqətlə ölçülməlidir. Arterial təzyiqin hədəf səviyyələri fəaliyyətdə olan tövsiyə əsaslanmalıdır. Əgər 3 antihipertensiv dərman təyin etmişiksə, bu kalsium kanalı blokatoru, RAS inhibitorları və diuretik maksimal və maksimal dözümlü dozada bunu deyilmişik. Xəstədə ağ xalat hipertensiyasının olması inkar olmalıdır. Yəni, evdə təzyiq normaldır, xəstə qəbuluna gələrkən təzyiq yuxarıdır. Bunu yoxlamaq üçün xəstəyi gündəlik tutmaq, yəni evdə özünün arterial təzyiq ölçməsi tövsiyə olundu. Gətirdiyi gündəlikdə bəlli oldu ki, ofisdə ölçülən təzyiqlə evdə ölçülən təzyiq arasında ciddi bir fərq yoxdur. Və xəstələrin dərman maddələrinin qəbuluna riayətkar olması yoxlanıldı. Həblərin sayılması digər
hallar var. Eyni zamanda yaxın qohumlarına dedik ki, bu çox ciddi prognoza ola biləcək bir xəstəlikdir. Nəzarət edin ki, dərmanları qəbul etsin. Belə güman etmək olar ki, dərmanların hamısını qəbul edir. Və təzyiq normallaşmadı. Biz birinci addımda bəyxlar sadalatıqlarımızı elədikdən sonra ikinci addımda optimal doza tiazidə bənzər diuretiklə, yəni tiazid diuretiklərini tiazidə bənzər diuretiklə, klortalidan və indapamidlə əvəz etməliyik. Biz bunu artıq eləmişdik. Üçüncü addımda isə mirakortikoid reseptorların antagonistləri spironolaktin, epirinon, bunu da eləmişik. Dördüncü addımda gebrək dövmələrinin sayı 70-dən az deyilsə, beta-blokator əlavə olunsun, bunu da etmişik. Amma bundan sonra 5-ci addımda ihtirolazin, 6-cı addımda minoksidil əvəz etməliyik. Hər iki dərman bizim farmakoloji praktikada yoxdur. Qeyd eləmək istəyirəm ki, minoksidil çox güclü vazolaktator təsirinə malik olan və hədsiz ciddi yan təsir olan dərman preparatıdır. Xüsusilə ürək dövmələrinin sayını artırır. Qadınlarda sifətin eybəcərləşməsi və tüklənməsi verə bildiyindən mən inanmırdım ki, əgər o əlimizdə olsa belə, bu qadına minoksidil təyin edə bilərik. Və beləliklə, bəlli oldu ki, bu arterial hipertenziya, refraktir arterial hipertenziyadır. Ümumiyyətlə götürsək, Avropada 9%-dir cəmisi rezistent hipertoniya. Ümumi populyasiyada az, ixtisaslaşmış klinikalarda 15%, klinik tədqiqatlarda isə əgər refraktir hipertoniya, rezistent hipertoniya götürürsə, daha çox 30%. Refraktir hipertoniya nə yaxşı ki, ümumi populyasiyada cəmisi 0,6%-dir. 5 və daha çox dərman alanlarda 35%-ə yaxındır. Dərman müalicəsi alanlarda 6,2%-dir. Və buna hipertoniya paradoksi deyilir. Yəni bizim əlimizdə hal-hazırda çox güclü antipertensiv dərmanlar və onun çox güclü kombinasiyalar olmasına baxmayaraq, bu tədqiqatə fikrin zaman keçdikcə nəzarət olunmayan arterial hipertenziyaların sayı artır. Buna da tibb ədəbiyyatda hipertoniya paradoksi deyilir. Və eyni zamanda tədqiqatlar göstərir ki, hər yeni sinifdən olan dərman əlavə etdikdə prognoz yaxşılaşır. Yəni, yeni bir sinif əlavə etdikdə sistolik arterial təzyiq ciddi azalır və bu da ürək damar kardiovaskular hadisələrin azalmasıyla müşahidə olunur. Və sistolik arterial təzyiqin alınan effekt bütün səviyyəsi bazal dəqiq, yəni dərman əvvəlcədə neçə dərman qəbul edirdisə, onun sayından asılı deyil. İki dərmandır, üçüncü dərman əlavə olanda daha da sistolik təzyiq düşür və o deməkdir ki, ürək damar hadisələri də azalır. Çünki antipertensiv dərmanın müstəsna faydası onun antipertensiv təsir gücündən ölçülür. Yəni nə qədər çox təzyiq sala bilirsə, bir o qədər ürək damar hadisələri az olacaq. Amma eyni zamanda, əgər xəstə 3 dərmanla müalicə edirsə, prognoz nisbətən yaxşı, 5 dərmandan çox müalicə alır və xəstədə refraktir hipertenziya da arterial təzyiqin hədəf səviyyəsi normallaşmayıb. Burada prognoz çox pis olacağı gözlənilir. Və gördüyünüz bu şəkildəki insanlar, üçü də Yalta görüşüdür, Avropanı bölüşmək haqqında mübahisə aparırlar. Amma bunların bir bölüşməz xəstəliyi var. Bu da refraktir arterial hipertenziyadır. Hər üçü dünyasını arterial hipertenziyanın beyinə qansızma fəsadından dəyişdi. Burada ən yaxşı bədən quruluşda Roosevelt-dədir. 63 yaşında dünyasını dəyişdi. Stalin öz növbəsində 73 yaşında. Amma belə götürəndə metabolik sindrom, əlində sigar, bir əlində daha detən riski olur. Bu insan 91 yaşından yaşadı və bundan soruşanda ki, buna 20-ci əsrin paradoksu da deyilir tibb ədəbiyyatda, soruşanda ki, siz uzun ömürlüklə görə nəyə borçlusunuz deyir idmana, hamı təəccüblənir ki, bu nə vaxt idman edib? Bəli, bəli, ona görə ki, mən heç vaxt idmanla məşğul olmamışam. Və beləliklə, bizim qarşımızda bir rezistent arterial hipertenziya tablosu var. Və biz onu nə vaxt gözləyirik? Ağıl yaşlarda, arterial təzyiqin yüksək ilkin səviyyəsi olanda, piylənmə və artıq bədən çəkisi olanlarda, xörək dozunu izafi qəbul edən insanlarda, alkoholdan izafi istifadə edənlər, xronik böyrək xəstəliyi, şəkərli diabet, metabolik sindrom, sol mədəcin hipertrofiyası, qara dəllər və qadın cinsi. Bizim xəstəmizdə arterial təzyiqin ilkin səviyyəsi və qadın cinsi olması kimi markör vardır. Və
Biz bu zaman həsil rezistent hipertoniyanı təsdiqləmək üçün pseudo-rezistent hipertoniyanı aşkarlamalıyıq. Burada birinci növbədə arterial təzyiqin ölçməsində olan səhvlər yəqin görübsə sonuncu tövsiyədə bir neçə səhifə düzgün ölçülməyə həsr olunubdur. Xüsusilə də bizim klinik praktikadan çox elədiyimiz səhvlər bütün xəstələrə standart manjetlərdən istifadə etməkdir. Yəni, əslində bir həkimin qəbulunda 3 manjetli, 3 manjet olmalıdır. Kök bazısı olan insanlara böyük diametrli manjet, uşaqlara və arıq insanlara isə kiçik diametrli. Əks təqdirdə siz o əlinlə tutub təzyiq ölçürsünüzsə, yalançı yüksək təzyiq eləyəcəksiniz. Pseudo hipertenziya bu deməkdir ki, əgər yaşlı hipertoniyadır, biz karotid üsulundan təzyiq ölçürüksə, manjetdə bəlli bir təzyiq yaradırıq ki, damar kollaps olsun. Amma xəstənin damarı qocalıbsa, kirəkləşibsə, qədərindən artıq təzyiq yaratmalıyıq və bu zaman birbaşa arteriyanın daxilində ölçülən təzyiqdən yüksək rəqəm görünəcək və bu da bizi elə gümana gətirə bilər ki, təzyiq çox yüksək. Ən bariz bütün dünyanın problemi isə müalicəyə az riayət olunmalıdır. Təbii ki, bu insanların mədəniyyət səviyyəsindən, təhsilindən asılıdır. O cümlədən həkimin təzyiq haqqında verdiyi məlumatlar və dərman sayının mümkün qədər az olması ən önəmli tədbirlərdir ki, xəstələr müalicəyə daha riayətkar olsunlar. Və təyin olunan müalicənin irrasional olması, bu dərman qəbulu tezliyinin adekvat olmaması, deyək ki, biz bir enalapril hidroxlortiazid tərkibli dərman preparatı veririk. Bu tərkibə daxil olan enalaprilin 12 saat, hidroxlortiazid 16-18 saat təsir edir. Və bunu biz bir dəfə səhər versək, o bizi səhərə təzyiq adekvat səviyyədə saxlaya bilməyəcək. İrrasional kombin olunmuş terapiya, yəni ola bilər ki, elə dərmanları kombinasiya eləyək ki, rasional olsun və qeyri-adekvat doza. Profesor deyirdi ki, dünyada ən pis həkim qorxaq həkimdir. Kiçik dozada təyin olunan dərmanlar optimal dozada verilməyibsə, yalandan arterial təzyiqin rezistentliyi mövqeyinə gəlməyə imkan verir. Və digər həyat tərzinin dəyişməməsi və yaxud az dəyişməsi. Piylənmə aiddir, tütün çəkmək, duzdan izafə istifadə etmək, həcmi yüklənmə, böyrək çatmalı olan xəstələrdə və təzyiq diuretiklər və kalsium kanalı dihidrobiridin kalsium kanalı blokatorlarından başqa bütün antipertensiv dərmanlarla uzun müddət müalicə zaman orqanizmdə maye və duz ləngiyir və əvvəllər effektli olan dərman preparatı sonradan effektsiz ola bilər. Ona görə də tövsiyədə deyilir ki, əgər vaxtaşırı təzyiq diuretiki təyin olunmalıdır ki, dərmana qarşı müalicə bərpa olunsun. Və maye və duzun izafi qəbulu qeyri-adekvat diuretik müalicə bu vaxtda mən sizə dedim. Və yanaşı işlədilən dərman preparatları da təzyiqin qalxmasına gətirib çıxara bilər. Buraya kortikosteroidlər, qeyri-steroidil tab əleyhinə dərmanlar, anabolik steroidlər, simpativimetiklər, oral kontraseptiklər, eritropoyetin və onun analogları, bəzi iştah azaldıcı dərmanlar, nonamin oksidazanın inhibitorları, trisiklik antidepressantlar və s. aiddir. Və bir də məxsusi hallar var ki, bura insulin dirənci olan xəstələr, obstruktiv yuxu arteriyası olanlar və alkalat hipertenziyası aiddir. Genetik meyillik də rezistent arterial hipertenziyadır. Çox önəmli o rol oynayır. Dediyim bu qadının oğlunda da çox cavan yaşında yüksək arterial təzyiq var, müalicəyə çətin tələb olur. Hal-hazırda alqoritm belədir ki, adi rutin klinik müayinələr, əgər bizə imkan verirsə ki, bu xəstədə ikincili əlamətlər yoxdur, ona bizi essensial hipertoniya kimi baxırıq və riayətkarlığa diqqət edirik və müalicənin adekvat olmasına. Yox, əgər ikincili arterial hipertenziyadan şübhələniriksə, mütləq ona aid skriniklər aparmalıyıq. Və nə vaxt biz ikincili arterial hipertenziyayı çox gözləyə bilərik? Gənc hipertoniklər 60 yaşından sonra ilk dəfə aşkarlanan arterial hipertenziyası olan xəstələr, əvvəllər yaxşı nəzarət olunan, indi nəzarətdən çıxan xəstələr baxır. Ən çox assosiasiya olunan hallar isə şəkərli diabet, xronik böyrək xəstəliyi, sol mədəci hipertrofiyası, piylənmə və onunla bağlı obstruktiv yuxu arteriyası obstruksiyasıdır.
Ve dediğim kimi rezistent artirel hipertenziya çok güçlü 5% hallarda ikincili rezistent artirel hipertenziya ümumi populyasyada cəmisi 5% hallarda müşahid olunur. Ümumi bütün hipertoniklerin 93-95% esensial yani adi hipertoniyadır. Yalnız 5% yerdə qalan 7-5%-ində ikincili səbəblər olur ki, onun da böyük əksəriyyəti böyrək mənşəlidir və müalicəsində ciddi adi esensial hipertenziyadan fərq yoxdur. Endokrin mənşəllər çox güclü müşahidə olunur. Oral kontraseptivlər və qarşılar isə daha az. Əlimizdə nə var? Yəni bu xəstəni biz təzyiqi idarə etmək üçün, hədəf səviyyəni əldə etmək üçün karotid sinus stimulyasiyası bizim ölkəmizdə mənbilən aparılmır. Renal denervasiya bu xəstə 2015-ci ildə olan qəbulumuzda olan xəstədə o vaxtlar dünyada çox geniş vüsət almışdı və biz də bu xəstəni nəzərə alsaq ki, təzyiqə nəzarət edə bilmirik. Türkiyə Respublikasına, Cümhuriyyətinə renal denervasiya üçün göndərdik və renal denervasiya olanda çox sevindik ki, 3 ay müddətində arterial təzyiqin səviyyəsi 140-150-90-95 mm civə sütunatdakı endi. Və 90-zəni malcadan çıxartdıq. Lakin 3 aydan sonra təzyiq yenidən qalxdı. Hətta 90-zəni əlavə edilməsinə baxmayaraq, yenə də təzyiq yüksək rəqəmlərdə stabilləşdi. Və təbii ki, xəstə çox narazıdır ki, nə deyirsiz eləyirik, bir belə dərmanı qəbul edirik. Renal denervasiyada xeylax maddi məsrəfimiz oldu. Amma buna baxmayaraq təzyiqim normallaşmır. Bunu nəzərə alaraq, bu karotid sinus stimulyasiyasıdır. Kiçik tədqiqatlarda faydası sübut olunub. Əsas odur ki, adi karotid stimulyasiya simpatik aktivliyi azaldır, parasimpatik aktivliyi artırır. Və Simplicity bir tədqiqatı göstərdi ki, renal denervasiya effekti ola bilər. Simplicity 2 də bunu təsdiqlədi. Və nəhayət bir Simplicity 3 tədqiqatı işıq üzü gördü. Bu tədqiqatın çox maraqlı bir dizaynı var. Burada əsl rezistent arterial hipertenziyalı xəstələr şam nəzarət deyilən nəzarətə görə. Yəni bir qrup xəstələrə renal denervasiya olundu, ikinci qrup xəstələrə renal denervasiya güyək olundu, kateter yerildildi, amma renal denervasiya olunmadı və renal denervasiyanın effekti qiymətləndirildi. Baxın, birinci, yəni ofis arterial təzyiqində şam nəzarət yəni placebo ilə heç bir effekt ciddi, statik anlamlı effekt müşahidə olunmadı. Denervasiyalı və şam nəzarət olan xəstələrdə hər ikisində görürsün, eynidir təzyiq. 24 saatlik monitorinqdə də ciddi bir fərq olmadı və beləliklə bəlli oldu ki, renal denervasiya ciddi effekt vermir və bu xəstədə bu belə həyəcanı, narazılığı görərək biz antidepresan tərkibli sertralin verdik və hədəf səviyyə nail ola bildik. Biz bu hadisəni Fransiya Servie Farmakoloji Kampaniyasının köməyi ilə Unfogible Moments in Hypertension deyilən ildə bir dəfə çıxan jurnala göndərdik. Onlar çox mədəni bir cavab yazdılar ki, görür ki, sizdə renal denervasiyanı yaxşı eləməyiblər, təcrübəsi olan bir mərkəzə göndərin. Bu cavabdan sonra dəlhal Simplicity 3 tədqiqatı çıxdı. Və ikinci məktubla üzr istədilər ki, sən deməyinə renal denervasiyanın elə bir ciddi effekti yox imiş və belə bir sertifikat verdilər. Və son illər renal denervasiyanı müxtəlif yollarla rehabilitasiya etməyə çalışırlar. Amma aparılan Simplicity Register tədqiqatı göstərdi ki, yenə də renal denervasiya 15 randomiz olunmuş nəzarətli tədqiqatın nəticələri göstərdi ki, renal denervasiyanın ciddi bir faydası yoxdur və ondansa renal denervasiyadansa spironolaktonun əlavə olunması arterial təzyiqin daha yaxşı inməsindən müşahidə olunur, nəinki renal denervasiya və 2018-ci il tövsiyəsində hələlik əsaslı sübutlar alınmayanacaq cihaz mənbəli, yəni renal denervasiyadan istifadə olunmasın deyildi. Halbuki 2012-ci ildə bu seçim dərmanı sayılır, rezistent Britaniyada. Bu birinci hadisədir. İkinci klinik hadisə 55 yaşında kiçik bizneslə məşğul olan bir cənabdır. Çəkisi 98 kg, boyu 175, bədən kütlə indeksi 32 kg metr kvadratı, bel çevrəsi 96,
sigaret çəkir gündə 10 ədəd, spirtli içkilər hərdən qəbul edir. Ailə anamnezində ana diabet, arteriyal hipertenziya 76 yaşında beyin qanaxmasından dünyasını dəyişib. Ata hipertonikdir, 65 yaşında miyokard infarktı keçirib, 70 yaşında ürək çatmazlığından dünyasını dəyişib. Şəxsi anamnezində 15 ildir ki arteriyal hipertenziya var. Lisinopril 20 hidroxlortiazid 12 mg gündəlik dozada qəbul edir. Metformin şəkərə görə 850 mg gündə 2 dəfə. 12 ildir ki şəkərli diabeti var. Tip 2 şəkərli diabet aşkarlanıb. Mütəmadi fiziki aktivliyi yoxdur. Obyektiv müayinələr arterial təzyiq 166-98. Qeyd eləmək istəyirəm ki bu lisinopril hidroxlortiazid qəbulu fonundadır. Ürək vurğularının sayı 78, EKG-də sol mədəcin hipertrofiyası, ekokardiografiyada konsentrik hipertrofiya, sol mədəcin kütlə indeksi 138 qram metr kvadratı, qanın ümumi analizi norma, CD-nin ümumi analizində albumuriya var 250 mg gündəlik. Glukoza 7,8 millimol litr ac qarına, glukozalaşmış hemoqlobin 7,5%, kreatin 220 mikromol litr, ümumi xolesterin 6,2 millimol litr, aşağı sıxılı proteinlərdə olan xolesterin 2,8 millimol litr, yüksək sıxlıqlı 1 millimol litr, trigliserid 2,5 millimol litr, albumin 37 millimol litr, kalium 4,5, yəni normal. Və əgər SKDAP formülü ilə hesablanan glomerular filtrasiyanın sürətini hesablasaq, 28 millilitr dəqiqə metr kvadratı həcmindədir, yəni 30-dan da aşağıdır. Və burada nələri təyin etməliyik? Arterial hipertenziyanın dərəcəsi, mərhələsi, risk kateqoriyası, xronik böyrək xəstəliyi var, onun mərhələsi, albumuriyanın mərhələsi, yanaşıq xəstəliklər. Bundan sonra klinik diaqnoz formalaşır. Və əgər biz cədvəllə yoxlasaq, görərək ki, bu xəstədə xronik böyrək xəstəliyi var, o dördüncü mərhələ, sonra deyərik. Və təkcə onun varlığı kifayət edir ki, çox yüksək risk kateqoriyası aşkar olunsun. Və üçüncü mərhələ arterial hipertenziyası var. Əgər 10 illik hesablanan risklə görə müəyyən etsək, yenə də glomerular filtrasiyanın sürətinin 30-dan aşağı olması kifayətdir ki, bu xəstəni çox yüksək risk kateqoriyasına daxil edək. Və xronik böyrək xəstəliyinin mərhələsini təyin etmək üçün glomerular filtrasiyanın sürətini hesablamalıyıq. 28-dirsə bu xəstədə artıq 4-cü dərəcə xronik böyrək xəstəliyi var. Və bu da çox yüksək riskə dəlalət edir. O cümlədən albumuriya 2-ci dərəcə. Bu da yenə çox yüksək riskə gətirib çıxaran bir haldır. Hansı tərəfdən hesablasaq bu xəstə çox yüksək riskliyidir. Ürək damar riski olan xəstədir və klinik diaqnoz belə formalaşır. Arterial hipertenziya 2-ci dərəcə, yəni müasir kim tövsiyədə deyilir ki, əgər xəstə dərman alırsa, dərəcə təyin olunmur. Amma Rus tövsiyəsində var ki, medikamentoz nail olunan və yaxud əldə olunan deyilir. Baxmayaraq ki, dərman alır, 2-ci dərəcə hipertenziya hələ qalır. Çox yüksək risk. Şəkərli diabet 2, xronik böyrək xəstəliyi 3-cü dərəcə, albumuriya 2-ci dərəcə. Hansı suallara cavab verməliyik? Arterial təzyiqin hədəfi kimi hansı səviyyə götürülməlidir? Hədəfə nail olmaq üçün antihipertensiv müalicənin seçimi necə olmalıdır? Və əgər sonuncu YSK tövsiyəsinə baxsaq, görərik ki, xronik böyrək xəstəliyi isə xəstənin 55 yaşı var, 18-65 yaşında hədəfimiz 140-dan aşağı olmalıdır. Sistolik təzyiq, diastolik təzyiq 70-79, sistolik təzyiq isə 30-139 arasında olmalıdır. Buna nail olmalıyıq. Tövsiyə bizə nə deyir? Bu xəstəni birinci addımda tərkibində 2 antihipertensiv dərman olan təyin etməliyik. Bunu artıq alır xəstə. Bir açıyıb, bitirib, plus diuretik. İkinci addımda tərkibində 3 antihipertensiv dərman açıb, ARB, kalsium kanalı blokatoru və diuretik olan bir dərman preparatı almalıdır. Biz dərhal ikinci addımla başladıq xəstədə. Nəzərə alsaq ki, lisinopril hidroxlorid kombinasiyası alırdı. Ona görə tribliksan maksimal dozada təyin olundu.
Və nə üçün seçim fikir verirsinizsə, ilk dəfə baş verən şəkərli diabet insidentini azaltmaq baxımından ACV inhibitor, ARB, kalsium kanalı blokatoru digər dərmanlardan daha üstün sayılır. Və eyni zamanda biz bu xəstədə nə yaxşı ki, rezistentlik gözləməyimizə baxmayaraq, elə 2 həftədən sonra sistolik arterial təzyiq 136-138, diastolik 78-80 mm civə sütunun səviyyəsində stabilləşdi. Yəni, biz hədəf səviyyəni əldə etdik. Amma belə bir sual çıxır. Təqdim olunan xəstədə arterial təzyiqin hədəf səviyyəsinə nail olmaq kardiovaskulyar risk profilinin yaxşılaşması üçün kifayətdirmi? Əlbəttə, cavab xeyir. Yəni, qarşımızda belə bir xəstənin portreti var. Yüksək kardiometabolik riski var, pis reaktardır, yəni hərdən bir dərman qəbul edir. Çoxsaylı risk faktorları var, irsan amnez, atrogen dislipidemiya. Burada həm xolesterin yuxarıdır, həm aşağı sıxılır, həm trigliseridlər, siqaret çəkir, diabeti var, orta həyat, oturaq həyat tərzi var, xronik böyrək xəstəliyi, albumeriya, abdominal piyləmi və son mədəci hipertrofiyası. Eyni zamanda biz dedik ki, insulin dirənci varsa, metabolik sindrom varsa, zəif reaktarlıq gözləmdir və xəstə kök olduğundan ola bilsin ki, obstruktiv yuxa apnoyası olsun. Bu da rezistent hipertoniyanın bir markerıdır. Və heç vaxt şəkərli diabet, deyək ki, arterial hipertensiya diabetsiz, diabet arterial hipertensiyasız az təsadüf edir. Adətən biz xəstələrdə eyni zamanda hiperqlikemiya, hipertensiya, dislipidemiya və piylənmə plus əksər xəstələr də siqaret çəkməsi, yəni 5 amil birdən rast gəlinir. Və təbii ki, bunların hamısının idarə olunması tələb olunur. Təsəvvür edək ki, biz əgər təkcə ümumi kardiovaskulyar riski skor cədvəlinə görə hesablasaq, 16-dır. Yəni, 10-dan yuxarı çox yüksək risk sayılır. Əgər bu xəstədə təkcə arterial təzyiqə nəzarət etsək, bu 8-ə düşər. Yəni, yarı-bayarı bu risk azalar. Eyni zamanda xolesterinə də nəzarət etsək, daha da yarı azalar 4-4-ə düşər və bu zalim oldu, siqareti də bərkitsə, tərgitsə, 3-ə düşər və aşağı riskli xəstə ola bilər. Və dərmanın seçimi çoxsaylı amillərdən asılıdır. Bu yanaşı xəstəliklər, assosiasiya olunan hallar, demografik göstəricilər, spesifik amillər və s. Amma bir az da sadələşdirsək deyək ki, arterial təzyiqin endirilməsindən alınan kardiovaskulyar nəticələrə təsir edən faktorlar demografik, yaş, cinsdir. Yəni, qadınlar əslində daha az nəzarət olunur. Komorbidlik, yəni ömrün gözlənilən davam müddəti, yanaşı qəbul olunan dərman vasitələri, əlavə faktorlar, arterial təzyiqin variabilliyi, reaktarlıq və dərmanların yan təsirləri. Bütün bunlar arterial təzyiqi indirərkən proqnoza təsir edən amillərdir və nəzərə alınmalıdır. Yəni, təkcə diabetin olması sistolik arterial təzyiqin istənilən səviyyəsində ürək-damar hadisələrinin eyni diabet olmayanlara nisbətən daha 2 qat yüksək olmasından müşahidə olunur. Və eyni zamanda, əgər cəmisi 140-90 mm civə sütunu olan bir xəstədir və biz onun müalicəsini bir il ləngitmiş isə, insult riski 25, miokard infarktı riski 41, kardiovaskulyar risk 30% artması gözlənilir. Və eyni zamanda, əgər müqayisə etsək ki, bu xəstələr daha çox preventiv fayda nədən alarıq, təsəvvür edin, sistolik təzyiqin cəmisi 4 mm azaldılması, glukozlaşmış hemoqlobinin 1% azaldılmasından 4 dəfə çox və aşağı lipoproteinlərin 1 millimol azaldılmasından 1 dəfə yarım çox fayda alınar. Əgər son 10 illikləri nəzərə alsaq görərək ki, biz eyni xəstədə yəni həm arterial hipertensiya, həm LDL kolesterol, həm glukozlaşmış hemoqlobin nəzarət etmək hamısı bir yerdə 81,2 xəstələrdə hamısına nəzarət, yəni həm glukozlaşmış hemoqlobin, həm arterial təzyiqi 130-80-dən aşağı olsun, həm LDL kolesterolun hədəf səviyyəsi əldə olunsun, hələ baxmayaraq ki, bu xəstədə keçmiş hədəf səviyyələrdə daha yüksək rəqəmlərdir. 81,2 faiz halda hər üçünə nail olmaq mümkün olmur. Amma sistema 2 tədqiqatı göstərdi ki, yəni çox amilli üçünə də nəzarət etsək, ürək-damar hadisələri 53% aldılar və xüsusilə dairə ayrılıqda götürsək,
tək şəkərə nəzarətdənsə, üçlü nəzarət daha güclü preventiv effekt verir. Və bu da gördüyünüz kimi 21 il müşahidədən sonra eyni zamanda həmi qanda xolesterin səviyyəsinin aşağı salınması, arterial təzyiqə nəzarət və hemoqlobinləşmiş, yəni şəkərə nəzarət 21 ildən sonra ürək damar hadisəsi səbəbindən ölümün səviyyəsi 62%, yəni yarıdan çox azaldı. Yəni bir yerdə bunlar müalicə olunmalıdır. Abdominal piylənmənin özünün olması da həm şəkərli diabet, həm də ürək damar riskini artıran haldır. Və xüsusilə də metabolik sindrom şəkərli diabetlə bir yerdə müşahidə olunduqda dirençli, yəni rezistent arterial hipertensiyanın sayı artır. Əgər fikir versəniz, diabet yoxdur, metabolik sindrom yoxdur, biz 53.5% halda xəstələrə nəzarət edə bilirik. Amma ikisi bir yerdədirsə cəmsi 4.7%, yəni əslində nəzarət edə bilmirik. Baxmayaraq ki, biz burada nəzarət edirik. Bu xəstə daha mürəkkəb xəstədir. Əgər xronik böyrək çatmazlığı, diabeti yoxdursa, bu xəstə kifayət qədər uzun müddət son nöqtələ kardiovaskülər ölüm, miyokard infarktı və insult riski çox az olar. Təkcə diabet varsa, xronik böyrək xəstəliyi yoxdur, prognoz nisbətən pisləşir. Diabet yoxdur, xronik böyrək xəstəliyi var, prognoz daha pisdir. Çünki bir yerdə isə Allah göstərməsin, daha pis. Yəni, əslində xronik böyrək xəstəliyinin olması riski hədsiz artıran bir amildir. Və mənim üçün bu tövsiyə çox maraqlıdır. Çünki çoxlu öz həkimlərimizdən, bizdə olan kursantlardan sual alınır ki, dializdə olan xəstələrə nə verək? Bu, Amerika nefroloqlarının tövsiyəsidir. Çox maraqlıdır. Diqqətlə, əgər sılqanı görürsünüzsə siz özünüzdə. Əgər xəstə dializə qədərdirsə, birinci dərman açıq və yaxud ayırb olmalıdır. İkinci dərman dihidrobridin kalsium antagonisti və yaxud diuretik olmalıdır. Üçüncü dərman, əgər diuretik alırsa dihidrobridin, ikinci də kalsium antagonisti, yox, dihidrobridin kalsium antagonisti alırsa diuretik olmalıdır. Üçüncü dərman mineralokortikoid reseptorunun blokator olmalıdır. Əgər dializdədirsə, baxın, beta-blokatorla birinci sıraya keçir. Xüsusilə də ən çox bəyənmədiyimiz atenolol, uzun təsirli atenolol dializli xəstələrdə yaxşı effekt göstərilir deyilir. İkinci addımda biz ona dihidrobridin kalsium antagonistləri əlavə edirik. Yalnız üçüncü addımda ACE-ARB və bilavasitə vazodilatatorlar, bəyəxla deyilən minoksidil, hidralazin və s. nəzərdə tutulur, bizdə yoxdur. Yəni, bu sualın cavabı Amerika nefroloqlarının tövsiyəsində var. Bizim tövsiyədə, yəni Avropa tövsiyəsində də deyilir, əgər xəstələrə şəkərli diabet varsa, orada bütün antipertensiv dərmanlar təyin oluna bilər, amma yaxşı olar ki, RAS blokatorları təyin olunsun, xüsusilə də proteinuriya və ya mikroalbuminuriya varsa. Bizim xəstədə bu var idi. Və albuminuriyanın azalması baxımından da gördüyünüz kimi, ACE-ARB və ARB bütün digər tədqiqatlarda daha üstün preparat sayılır. Və bəzən səhv təsəvvürlər yaranır ki, xronik böyrək xəstəliyində, xüsusilə də albuminuriya olan hallarda seçim preparatı ARB sayılmalıdır. Bu, Amerika tövsiyəsidir 2018-ci il. Gördüyünüz kimi, əgər albuminuriya varsa, 2A sinifindən ACE-ARB inhibitorları göstərilir. Əgər ACE-ARB tolerantlıq yoxdursa, 2B, yəni olsa da olar, olmasa da olar, ARB göstərilir. Yəni, əslində, proteinuriya ilə gedən xronik böyrək xəstəliyində seçim preparatı ACE-ARB inhibitorudur, nəinki ARB. Yalnız ona tolerantlıq olmadıqda ARB ilə əvəz oluna bilər. Amma biz eyni zamanda dedik ki, riskin təyin olunması eyni zamanda bizim müalicə strategiyamızı da müəyyən edir. Və bu, sprint tədqiqatının subanalizidir. Bu, göstərdi ki, əgər risk səviyyəsi aşağıdırsa, xəstə 160-dan yuxarı təzyiqi olan xəstə intensiv nəzarət etsə, yəni 120-80-dən aşağı salsaq, ümumi ölüm arta bilər. Və bu da göstərilən hal. 160-dan yuxarı halda ümumi ölüm 116% artır yəni. Əgər xəstə standart halda, bütün xəstələrdə intensiv müalicə, yəni 120-dən aşağı salınması sistolik təzyiqin ümumi ölüm azaldırsa,
Freeming'e bağlı 31,3'dən az olan, yəni aşağı riskli xəstələr və təzyiqi 160'dan yuxarı olanda ümumi ölüm 3 dəfə artır. Və eyni zamanda digər tədqiqatların mekanizmi göstərir ki, arterial təzyiqin yenidirilməsi kardiovaskular riskin bütün bazal səviyyələrində yaxın nisbi proteksiya verir, lakin mütləq riskin azalması bazal risk artdıqca daha yüksəlir. Yəni biz təkcə arterial təzyiqin rəqəmlərini deyil, riskini müalicə etməliyik. Risk nə qədər yüksəkdirsə, alınan preventiv effekt bir o qədər çox olacaq. Və bu da onun əyani nümayişi. Əgər xəstənin aşağı risklidirsə, 16 mm civə sütunu azaldılması 18 xəstənin həyatda qalması deməkdir, hadisəsiz. Və risk artdıqca gördük ki, 18 kilo artır, 14-28 olur. Yəni, daha artdıqca daha çox xəstələri biz təzyiqi salsaq, nəzarət etsək, həyatda qalar. Və müqayisə üçün deyək ki, yüksək riskli xəstədə təzyiqin 4 mm civə sütunu azaldılması, aşağı riskli xəstələrdə 18 mm civə sütunu azalmasından alınan fayda qədərdir. Yəni, xəstədə risk nə qədər yüksəkdirsə, nə qədər təzyiqi çox indirərsinizsə, fayda bir o qədər yüksək olar. Və eyni zamanda göstərilir ki, arterial təzyiqin indirilməsi riskin nisbi səviyyəsini azalda bilər. Amma HOPA3 tədqiqatı sanki sprint tədqiqatının nəticələrini şübhə altına aldı. Bəlli oldu ki, 138-ə qədər təzyiqin hətta 122-dən aşağı salınması kardiovaskulyar ölüm, miyokard infarktı, insult, ürək dayanması, revaskularizasiya və ürək çatmazlığı ehtimalını artıra bilər. 138-dən aşağı salınması neytraldır. Yalnız 154-dən yuxarı olduğu hallarda fayda var. Kondensasyon hidroklorotiazid kombinasiyası platibodan üstün sayılır. Amma bəlli oldu ki, HOPA3 tədqiqatında, sprint tədqiqatında yüksək, çox yüksək riskli xəstələr tədqiqata cəlb olunub. HOPA3 tədqiqatında isə aşağı riskli, orta riskli xəstələrdir. Və bayaqlar deyilir, yan təsirlərdən də asılıdır. Yenə bu sprint tədqiqatının nəticələridir. Hansı xəstələrdəki ciddi yan təsirləri alıb, onlarda ümumi ölüm 3 dəfə daha çox olub. Yəni, yan təsir olan xəstələrdə prognoz daha pisdir. Və eyni zamanda bu xəstədə biz deyirik ki, xolesterinin də səviyyəsini aşağı salmalıyıq. Xəstə əgər çox yüksək risk idisə, 1,4 mmol litrə və yaxud 55 mg dl salmalıyıq. Bizim tövsiyədə də deyilir ki, əgər yəni sonuncu tövsiyədə Avropa Kardioloji Cəmiyyətinin, Avropa Endokrinologlar Cəmiyyətindən bir də vergi tövsiyədə deyilir ki, əgər xronik böyrək xəstələyinin 3-cü, 5-ci mərhələdirsə, buna yüksək və ya çox yüksək risk kimi baxılmalıdır. Və əgər 3-cü, 5-ci mərhələ hələ dializ almayan xəstədirsə, statin və yaxud statin ezetimib kombinasiyası istifadə edilməlidir. Amma xəstə dializdədirsə, dializə qədər statin və yaxud statin ezetimib kombinasiyası alırdısa, dayandırılmamalıdır. Xüsusilə də aterosklerotik kardiovaskulyar xəstəliklər olarsa. Amma dializ zamanı, xüsusilə də aterosklerotik kardiovaskulyar xəstəliklər yoxdursa, statin təyin olunmaz, sinif 3 olmazdır. Və burada da risk nə qədər çox artırsa, xolesterinin inməsindən alınan fayda daha güclü olur. Və burada biz antitrombositlər müalicə təyin edəkmi sualının cavabı tövsiyələrdə mübahisəlidir. Avropa Hipertoniya Cəmiyyətinin sonuncu tövsiyəsində deyilir ki, birincili profilaktikasiyon aspirin təyin olunmaz. Amma 2019-cu il diabet, prediabet tövsiyəsində isə deyilir ki, aspirin təyin oluna bilər 75-100 mg birincili profilaktika üçün. Əgər ciddi əks göstəriş yoxsa, amma 2B, yəni olsa da olar, olmasa da olar anlamına gəlir. Amerika Diabet Assosiasiyasının 2020-ci il tövsiyəsində də deyilir ki, xəstəyə izah olunmalıdır ki, onun faydasıyla zərəri sonradan təyin oluna bilər. Bu da elə olsa dolar, olmasa dolar anlaşına gəlir. Və biz bu xəstədə şəkərli nidə müalicə edək. Bizim kafedrada çox güclü endokrinoloqlar var və
və bu təbii ki multidisiplinar yanaşma lazımdır. Onlarla məsləhətləşdikdən sonra və beynəlxalq tövsiyələri nəzərə alaraq, əgər xəstədə ürək çatmazlığı və ya xronik böyrək xəstəliyi varsa, SGLT2 inhibitorlarına üstünlük verilir. Bu şərtlə ki, qlomerular filtrasiyanın sürəti adekvat olsun. Yəni 30 mililitr dəqiqədən aşağıdırsa, 30-dan aşağıdırsa bu göstərici SGLT2 inhibitorları təyin olunmaz. Əgər adekvat deyilsə, yəni aşağıdırsa, seçim preparatı insulin və yaxud da GLP-1 reseptorunun agonistləridir. Burada da təsdiqlənmiş liraqlutid və semiqlutiddir. Avropa tövsiyəsində də 2019-da da liraqlutid tövsiyə olunur şəkərli diabetlər risk azaltmaq üçün. Və biz də son müalicənin final variantı tripliksan təyin elədik. 10 mg. Rozuvastatin ezetimib 20-10 mg. Liraqlutid maksimal dozada 1,8 mg. Nəzərə alsaq ki, xəstədə artıq bədən çəkisi var. Onun azalması baxımından da liraqlutid seçim preparatı sayılır. Nə üçün tripliksanı seçmişik? Onun digər ikili və ya üçlü kombinasiyadan üstünlüyü sübut edən tədqiqatlar varmı? Cavab müsbət. Bəli, var. İki ardıcıl tədqiqat, klinik tədqiqat, pianist və pain tədqiqatı aparılıb. Bu tədqiqatlarda gündəlik təcrübədə əvvəlki müalicə ilə nəzarət olunmayan yüksək riskli arterial hipertenziya xəstələrdə üçlü kombin edilmiş antipertensiv terapiyanın effektliyini qiymətləndirməkdir. Xəstələr baxmayaraq ki, əvvəlki terapiyaya baxmayaraq 160-94-dən təzyiqə yuxarıdır və yüksək, çox yüksək riskli olan 5000-ə yaxın xəstədir. 60 yaşından yuxarı xəstələr təqib müddəti 4 ay. Pianist tədqiqatında pirindapril indapamid kombinasiyasının üzərinə amlodipin sərbəst kombinasiyası əlavə olunub və 4 aydan sonra arterial təzyiqə nəzarət olunub. Və göründüyü kimi 4 aydan sonra əksər xəstələrdə arterial təzyiqin hədəf səviyyəsi əldə olunub. Yəni 160-dan 132-yə diastolik təzyiq 93-dən 80-ə düşüb. Və eyni zamanda bundan əvvəlki hansı dərmanların kombinasiyasını qəbul etməsinə baxmayaraq, bu müsbət antipertensiv fayda istər AÇF, istər ALB amlodipinlə kombinasiyada, istər də həmin dərmanlar təzyiq-təzyiqdə bənzər diuretiklə kombinasiyada olsun, fərq etməz. Bütün hallarda təzyiq, sistolik və diastolik təzyiq ciddi inməsinlə müşahidə olunub. Və ən önəmlisi odur ki, bu xəstələrin bir qismində 24 saatlıq arterial təzyiqin səviyyəsi xəstənin ilkin bazal səviyyəsindən çox asılıdır. Əgər fikir verirsə, birinci dərəcəli hipertoniyada çox az, üçüncü dərəcəldə isə təqribən 3 dəfə çox, daha çox təzyiq salır. Yəni, əsl antihipertensiv dərmandır. Həm də bu tədqiqat bizə bu mesajı verir ki, tripliksan birinci dərəcəli hipertoniyada da təyin oluna bilər və heç bir qorxusu yoxdur. Çünki təzyiq artdıqca daha çox salır, aşağı təzyiqlərdə daha az salır. Və bu xəstənin 104-ündə 24 saatlıq arterial təzyiqə monitoringi keçirilib və bu monitoring təsubət elədi ki, 24 saat müddətində həm gecə gündüz arterial təzyiqə nəzarət etməyə imkan verən bir dərman preparatıdır. Və beləliklə, siz bu dərmanı təyin edirsə, əmin ola bilərsiniz ki, 24 saat maksimal effekt əldə edəcəksiniz. Xüsusilə də səhər saatlarında xəstənin arterial təzyiqin qalxmasından qorulması daha ciddi profilaktik fayda verir. Yan təsirlər də çox ciddi azalır. Topuq edemi cəmisi 0,2%, öskürək hansı ki AÇF inhibitorlar verir 0,8%, sifətin qızarması, baş ağrısı, baş gicəllənmə hansı ki dihidrobiazepin kalsium antagonistləri verir yenə 0,8%. Pianist tədqiqatında əksinədir. Burada əvvəlcə pirindapril amlodipin alan xəstələrə indapamid retard standart dozada 1,5 mg əlavə olunur və 4 ay müddətinə arterial təzyiqin səviyyəsinə nəzarət olunur. Nəticələr eynidir pianist tədqiqatından. Üzərində çox dayanmaq istəmirəm. Və yalnız onu demək istəyirəm ki, bir qədər topuq edemi, əgər birinci indapamid pirindapril kombinasiyasının üstünə amlodipin gələndə 0,2% idisə, burada 6 dəfə çox müşahidə olunur. Yəni, görür ki, 4 ay müddəti kifayət etmir ki, yəni ciddi kifayət etmir ki,
kalsium kanal plakatlarının deyilir. Birinin törətdiyi topuq ödəmi simptomu nisbətən azalsın. Və beləliklə bizim əlimizdə çox güclü bir antipertensiv dərman var. Bunu subit edən advanced tədqiqatın, advanced CCB deyilən sub tədqiqatdır. Əgər yadınızdadırsa, advanced tədqiqatı şəkərli diabetli xəstələrdə bunun təqribən 3400-dən bir qədər çoxu prindaprilin dopamin kombinasiyasından kalsium kanalı blokatoru da əlavə olunub. Və əgər yadınızdadırsa, birincili son nöqtələrdə, yəni ümumi ölümün azalması advanced tədqiqatında 14% idi. Kalsium kanalı blokatorunun əlavə olunması 2 dəfə ümumi ölümün azalmasına gətirib çıxartdı 28%. Və bütün tədqiqatların biz əgər yoxlasaq görərək ki, tək prindapril Avropa tədqiqatında 14% azaldırdı. Prindapril amlodipin kombinasiyası tədqiqatında daha 10% artırdı və üçlü kombinasiya advanced CCB tədqiqatında 32%-ə qədər artırdı bu önəmli faydanı. Amma mən sizə onu demək istəyirəm ki, burada dərmanın sayının artması deyil, onların saldığı təzyiqin gücünlə ölçülür. Yəni təzyiq çox düşdükcə proqnoz daha da yaxşılaşır. O cümlədən serebrovaskulyar hadisələrin azalması, insult, transitor işemik həmlələr də eyni dinamikada, yəni dərman sayı artdıqca, kombinasiya artdıqca daha güclü profilaktik effekt göstərir. Bundan əvvəlki tədqiqatlarda bir dozalı, yəni tripliksam müqayisə olunmayıb, bu Rus tədqiqatıdır. Burada tripliksam sərbəst prindaprilin, dopamin, amlodipin kombinasiyasına müqayisə olunub və görürük ki, bir həbdə olan üçlü dərman sərbəst kombinasiyadan daha üstündür və yan təsirlərin az olmasıyla müşahidə olunur. Bizim də təcrübəmiz var. Yəqin ki, qulaq asan həkimlərin bir qismi bu tədqiqatda iştirak edib. Əkil tədqiqatıdır. Bu tədqiqatda 20 xəstə olmaq şərtindən 50 həkim iştirak edib. Yəni, təqribən 1000 xəstəni əhatə edən bir tədqiqatdır. Tədqiqata cəlb olunan xəstələrin 56% qadın, 45% kişi. Və baxın, üçüncü dərəcəli hipertoniya yarısından çox. Baxmayaraq ki, əvvəlki müalicələr alan xəstələr və bu da onun bazal göstəriciləridir, yəni klinik xarakteristikası xəstələr. Və bu xəstələrin bir qismi 7% monoterapiya, 93% isə 2-3 və daha çox dərman alırdı. Bu xəstələri biz ya pristansa, ya tripliksama keçirdik və baxın, aparılan cari müalicələrə baxmayaraq, dediyi 56% xəstələrdə arterial təzyiqin səviyyəsi 180-110-dan yuxarı idi, 18% xəstələrdə 200-dən yuxarı idi və bu dərmanların müxtəlif dərman qrupları almağına baxmayaraq bu göstəricilərdə olan xəstələr idi. Və nə nəticə aldıq? 2 həftədən sonra tripliksama keçirəndən sonra 44% xəstələrdə hədəf səviyyə əldə olundu, 1 aydan sonra 73%, 2 aydan sonra 91%. Və beləliklə, bizim populyasiyada da bizim əlimizdə təcrübə var. Çox yüksək effekt göstərən bir dərman preparatıdır. Ən önəmlisi odur ki, tərkibə daxil olan müxtəlif antipertensiv dərmanlar bir-birinin yan təsirlərini götürür. Amlodipin açıb inhibitorunun törətdiyi quru üzgirəyi yəhiçə indirir, yad azaldır. Prindapril topuq ödəmini azaldır. Kalsium kanalı blokatorlarının indopamin həm topuq ödəmini azaldır, həm metabolik neytral bir antipertensiv dərmandır. Dünyada ən çox hal-hazırda işlədilən tiazidə bənzər diuret klortalidon və indopamindir ki, indopamin bizim klinik praktikada var. Və beləliklə, əksər xəstələrdə bu hipertoniya paradoksu deyilən paradoksa uyğun olaraq biz bir neçə dərman, 3 və daha çox dərmanı kombinasiya etmək məcburiyyətində qalırıq. Və bu zaman çalışmaq lazımdır ki, fiksi olunmuş kombinasiyalı terapiyadan istifadə olunsun. Çünki rəyətkarlığın yaxşılaşması baxımından çox önəmli bir tədbirdir. Və kombin olunmuş terapiya arterial təzyiqə daha tez və daha effektli nəzarət etmək imkan verir ki, bu da son nəticədə kardiovaskular hadisələrin profilaktikasında əsas faktorlardan biridir. Bizim əlimizdə nə yaxşı ki, bu dərman preparatı var, mən bunu səmimi deyirəm. Və 4 dozada buraxılır ki, kiçik dozadan böyük dozaya dək həkimlər dozalarına manevr etmək əldə edirlər
Və beləliklə, əslində bu hipertenziyanı qorumaq üçün 3 sərdli bir qaladır. Və bu baxımdan götürsək, tripliksam arterial hipertenziya vurulan güclü Tyson zərbəsidir. Və sonunda demək istəyirəm, bir çalışmalıyıq ki, bizim xəstələrimiz xronoloji olaraq qoca, amma bioloji cəhətdən cavan ünsürlər, əksinə yox. Bu, Brian Williams 2012-ci ildə ESK Sydney Kongresində dediyi sözdür. Diqqətinizə və səbrinizə görə sağ olun, suallarınıza cavab verməyə hazıram. Teşekkür ederim profesör. Kimin sualı varsa mikrofonu yandırıp yöneldə bilər profesörəm. Kameraları zəhmət olmasa, aha, kameralardan və ya mikrofondan yöneldə bilərsiniz. Ya, demək istəmirsinizsə çata da yaza bilərsiniz. Sualı verməzdən öncə mikrofonunuzu zəhmət olmasa yandırın, sonra yenidən söndürün. Eşidirsiniz? Eşidirəm, bəli. Axşamınız xeyir, dəyərli professorumuz. Hə, çox sağ olun, həmişəki ətraflı, gözəl mühazirənizə görə. Mən bildirmək istəyirəm ki, bunu sualdan qabaq. Mən tripliksam əvvəl prestan, sonra tripliksam olaraq Nolopril Forte bu preparatlardan çox istifadə edirəm. Çoxdan da demək olar ki, istifadə edirəm çıxdığı vaxtlardan və nəticəsini də görmüşəm. Sadəcə olaraq bircə mən sizə onu deyim ki, xəstə bu yaxınlarda bir xəstəm oldu. Tripliksamdan istifadə eləyə-eləyə təzyiqim düşmür deyə mənə müraciət edəndə mən ona çox ətraflı anamnezində gördüm ki, son dərəcə dieta ilə düzgün nəzarət eləmir dietasına və bu dietaya nəzarət eləməməklə tripliksam ona kömək eləmirdi və mən bunu başa saldım ki tripliksamı sadəcə olaraq belə loru dedim ki hörmətdən salmasın çünki biz çox inandığımız bir preparatdır. Hə, doğrudan da dietanın bir həftəyə yaxın hətta 3 gündən sonra dietanın saxlanması ilə istədiyimiz hədəf təzyiqə gəldik çatdıq. Yəni, o dietada böyük bir təsir elədi ki, dietada pozulmaqla dərmanın təsirini, yan təsirlərini yox, daha doğrusu təsirini azaltmışdı. Bəli, mən çox istifadə edirəm öz praktikamda. Çox yaxşı nəticələrdə əldə edirik. Çox sağ olun, bunu demək istəyirdim. Oldu, sağ olun. Doğrudan da, əgər biz nə dərmanı təyin edirik, xəstə xörək duzundan izafi istifadə edərsə, və yaxud yanaşı bir ağrı kəsici qəbul edərsə, təzyiq qalxacaq. Bunlar kompleks şəkildə olmalı. Mən sualları görmürəm. Sizə suallar gəlibmi, Nurfər xanım? Bir də professor, mən bir sual da vermək istəyərdim. Siz bayaq qeyd elədiniz kalsi antagonistləri və HIV inhibitorlarının böyrək patologiyalarında da əvvəl bizə bəli, belə bir var idi tövsiyələr ki, HIV inhibitorlar yox, kalsi antagonistləri ayrı belər. Bəli. Amma indi deyirsiniz ki, prindaprildə bu öz yaxşıdır da təsir eləməyi eləməsi barədə. Bir də onu demək istəyirdim ki, o böyrək patologiyalarında hədəf arterial təzyiq nə qədər olmalıdır? Mən sizə onu dedim. 130-139 sistolik, 70-79 diastolik. Aha, çox sağ olun. Arada ya Mustafa'ya ya bir başqa professorun deməyinin heç bir önəmi yox. Beynəlxalq tövsiyələr belə deyir ki, bəli, bəli. Yəni, albuminuriyanın azalması və böyrək funksiyasının qorunması baxımından HIV, ARB seçim preparatı da əgər bu ikisindən birini seçiriksə, Amerika tövsiyəsini mən sizə göstərdim, HIV daha üstündür. Xüsusilə də advanced tədqiqatının nəticələri bunu bir daha sübut elədi ki, HIV inhibitorlarının diabetli xəstələrdə və albuminuriyaya gedən xəstələrdə istifadəsi
alnını yanın mərhələsini də azaldır. Bəzən aşağı mərhələdə isə normaya gətirib çıxarda bilər və nefroprotiksiya baxımından çox güclü effektə malik olan dərman preparat. Çox sağ olun. Təşəkkür edirəm Ələ xanım. İsaq doktor, belə bir sual gəlib. Eşidirsiniz məni? Bəli, eşidirəm, eşidirəm. Bəli, demək, ilk öncə sizə təşəkkürünü bildirib. İsaq müəllim, çox təşəkkür edirik dolğun maraqlı mühazirəniz. Xüsusən endokrinoloq və kardioloq birliyinə toxunduğunuza görə təşəkkür edirik. Refraktor hipertenziyası olan xəstələr nə zaman endokrinoloqa sizin fikrinizcə göndərməlidir? Doktor Hidayət Məmmədzadə. Refraktor hipertenziyası olan xəstələr əgər ikincili endokrin patologiyadan şübhə varsa və yaxud diabet metabolik sindrom varsa, onda ikisi bir yerdə göndərilə bilməz, ikisi bir yerdə həll olunmalıdır. Yəni, endokrinoloq və kardioloq əl-ələ tutuşub bu xəstə bunun öhdəsindən gəlməlidir. Əgər orada endokrin patologiya aşkar olunarsa, onu korreksiya eləməlidir endokrinoloq. Digər kardioloji problemlər varsa, onu kardioloq həll eləməlidir. Yəni, bütün dünya fərdiləşdirilmişdən çıxır komanda şəklində yanaşmaq lazımdır. Bir yerdə. Onda daha yaxşı effekt alınır. Aydındır. Hər ikincili hipertenziyanın ən çox səbəbi böyrək vazorenal və renoparenximatoz. Belə hallarda da biz nefroloqlar dəvət edirik. Bir yerdə qərar veririk. Aydındır, profesor. İkinci sual var. Demək, laktasiya dövründə hansı antihipertensiv preparatların verilməsi uyğundur sizin fikrinizcə? Yaxşı sualdır. Demək olar ki, bütün antihipertensiv dərmanlar südlə xaric olur. Xüsusilə də propranolol keçmişdə olan. Nəzərə almaq lazımdır. Elə bir şey yoxdur ki, az südlə xaric olsun. Yəni, qəbul olunan bütün antihipertensiv dərmanlar südlə xaric olur. Seçim yoxdur orada yani. Hamısında süddə tapıla bilər. Xüsusilə də propranololla bu daha çox sübut olunur. Aha. Professor, demək, Kamal Zahidova yönləndirir sualı. Pirindapril və bisoprolol kombinasiyası, yəni pristilol daha çox ölüm hallarını azaldır, nəinki yuperio. Bu sual deyil, bu Kamal xanımın deyəsən fikridir, bəli, şərhidir. Amma elə bir tədqiqat baş-başa müqayisə olunan bir tədqiqat olmayıb. Yəni. Doğrudan da, məsələn, beta-blokatorlar və HIV inhibitorları ürək çatmazlığının müalicəsində çox önəmlidir. Və deyək ki, Yuperio onun əksinə deyil, onlar bir yerdə işlədilməlidir. Bunlar biri-biri qarşı qoyulmalı deyil ki. Təşəkkür edirəm. Cəmrə xanım Əsgərli, astmalı xəstələrdə kalsium antagonistləri ayaqlarda şişkinlik verirsə, hansı preparat, ARB qrupu yoxsa maksinidin vermək məsləhətdir? Bu da yaxşı sualdır. Suala görə təşəkkür edirəm. Amma belə deyək, bəli, əgər obstruktiv patologiya varsa, kalsium antagonistləri seçim preparatıdır. İkinci addımda biz ona indapamid əlavə edə bilərik. Çünki onların da bronxoobstruktiv simptomları yoxdur. Amma yenə də kifayət etməzsə biz təbii ki, ARB-ni seçə bilərik. Ona görə ki, əgər xəstə öskürürsə, biz bilməyəcəyik ki, öskürəyin səbəbi nədir? Yəni, HIV inhibitor verib, yoxsa digər səbəblərdən. Və bu baxımdan burada ARB-ni seçmək olar ki, öskürəyin səbəbi bilinir ki, ARB daha az öskürə verir. Amma HIV təks göstəriş deyil. Beta-blokatorlarda hətta bronxial asma olan xəstələrdə də superselektiv müasir beta-blokatorları vermək olar deyilir. Qəti qadağandır, yəni mütləq əks göstəriş deyil. Aydındır. Hər kəs öz sualını canlı olaraq da yönəldə bilər professora. Mikrofonlarınızı yandırmağınız kifayət eləyir. Hələ ki, çatda bu qədər sual var. Gözləyək. İstəyirsiniz bir neçə dəqiqə gözləyək. Gözləyək.
deyim. Profesör selam. Aleyküm. Akşamınız xeyir olsun. Profesör, bende belə bir xəstə var idi, hafiz doktordu Cəlilabaddan. Əvvəl amiletsa verilirdi, mən təyin eləmişdim. Təzyiq düşürdü 140-90. Yəni bizdə indi bu kiçik minimal rəqəmləri tuta bilmirik, yəni 88-86. Sonra bu öz başına gedib xəstə, deməli, prestirol alıb, kimisə məsləhəti ilə. Təzyiq normadan qalxıb. Sonra gəldi mənim yanıma təzədən terapiya şöbəsinə, dedim, gəl məsləhət eləyə, tripliksamı qəbul elə. Həmin dozada belə falan. Dedim, mən onu qəbul eləmişəm, falan Bakıda xəstəxanada. Mənə təyin olunmadı, belə topuq ödəmə əmələ gəldi, belə falan. Mən ona yerdən təyin elədim, prestilol. Təzyiq indi normallaşıb. Mənim özümə maraqlıdır, bu tripliksam bunu salmırsa, prestilol necə salır? Bir də bu çox şikayət eləyir, üzr istəyirəm, professor. Deməli, bu ürək burulsundan, pulsasiyadan. Deyir, məndə ürək uzanıram pola, dırnaq arası deyək, necə bir qəbul edirsə eləyir. Yəni, deyir, elə bir polu sanki deşir. Qolumda vurur. O bütün instansiyaları çitib. Exozat. Deyəsən, bu xəstə sizi də yalnız doğulub, xatırlamıram, nasıl nə var? Buna necə şərh vermək olar? Ümumiyyətlə, beta blokatorlar, əgər siz o sxemlərə baxsanız, görərdiniz ki, heç bir pillədə əsas dərman siyasında olsa belə, xüsusi göstəriş yoxdursa beta blokatorlar işlədilməz, nə də onun kombinasiyası. Amma bu xəstədə nəzərə alsaq çox yüksək simpatotoniya var. Yəni, ürək döyünməsinin sayı hədsi çoxdur. Ola bilər qalxanvarı vəzinin patologiyası var və s. Yəni, ola bilər sadəcə nevrozdur xəstədir. O, burada beta blokatorla önəmli effekt göstərə bilər. Amma heç vaxt prestirol tripliksam qədər effekt ola bilməz. Məni inandıra bilməzsiniz ona. Mikrofonunuzu açın. Ha, vurguya görə, ürək vurgusuna görə, pulsasiyaya görə, nəyə görədir? Bütün instansiyaları keçir. Orada simpatotoniya çox güclü olubdur və prestirolun tərkibindəki beta blokator onda işləyər. Yaxşı, onda bir dənə əlavə eləyib, izləməyin. Bu simpatotoniyanı azaltmaq üçün amoksisilin verildi. O da götürmədi vurğunu. Qulaq asın. Fizotens demək istəyirsiniz də, moksiqammaya. Moksiqamma da. Moksanidin də. Moksanidin, bəli. Bəli. Adı yadınızda saxlayın. Simpatik tonusu moksanidin azaltmağına baxmayaraq, moksanidin son illər aparılan tədqiqat göstərdi ki, ürək çatmazlığı riskini artırır və o qədər də güclü deyil, adı yoxdur, görürsünüzsə dərmanlar sırasında. Profesor, vurğunu arada necə götürmək olar? Bu sərbəst belə... Beta-blokator yerində bilər deyidim də, xüsusi göstəriş olarsa beta-blokator... Heqlok içir 50 ilə, səhər 50, axşam 50. Heqlok beta-blokatorların atinolaldan sonra ən zəif. Yəni, niyə üçün bizim əlimizdə bisapralol var, uzun təsirli, yəni... Metapravlol suksinatın uzun təsirlisi var. Nə üçün iki dəfə atır ki? Dərman sayını biz azaltmağa çalışmalıyıq. Artırıb iki dəfə atmaq nə ehtiyac var? Ha, onda metapravlol suksinat təyin edəyim də. Belə çıxar. Ya da bisapravlol təyin edəyim. Bisapravlol 5 ilə, bir dəfə ya 10 ilə. 5 ilə baxır, effektə baxır. Ürək dönmələrinə sayı. Oldu. Təşəkkür edirəm, profesor. Təyin olunursa, ürək dönmələrinin sayı 55-60 arasında olmalıdır yəni. Əgər ürək çatmazlığıdırsa, başqa halda təzyiqə görə verirsinizsə, onda təzyiqə nəzər etmək edilir. Təşəkkür edirəm, sağ olun. Sağ olun. Buyur, geçdirin. Geçmir bir. Profesor, demək, yazılıb ki, hal-hazırda dopagit tablet tapılmır. Hamilələrdə başqa hansı dərman məsləhət görə bilərsiniz? Dopagit birinci seçim preparatıdır. Əgər yoxdursa, kalsium kanalı blokatoru, kiçik və orta doza beta blokatoru. Aydındır. Və nəzərə almaq lazımdır ki, beta blokatorlar birinci trimesterdə verilməsə yaxşıdır. Ölüm uşaq döyünməsini, ürək döyünməsini azaltmaqla inkişafını ləngidə bilər. Axırıncı trimesterdə isə
uşaqlıq əzələsinin təqəllüsünü artırmaqla doğuşu sürətləndirə bilər. Amma əks göstəriş deyil, kiçik və orta dozada verilə bilər. Burada birinci seçim topegiddir, ikinci dihidrobiritin kalsiyum kanalı blokatırıdır, üçüncü beta blokatırıdır. Yerdə qalanların nisbi və yaxud mütləq əks göstərişdir. Açıyev, ARB mütləq əks göstərişdir. Tiazid, tiazidə bənzər diuretiklər nisbi əks göstərişdir. Aydındır, bayaq kimsə sual vermək istəyirdi deyəsən. Mövzudan kənar, yəni kardiologiya aid da suallarınızı yönəldə bilərsiniz. Aha, əgər bitdisə, siz bitirə bilərsiniz, professor. Yox, mövzudan kənar sualları deyin, zərər yox. İnsan bilmək istəyir, qoy bilsin. Gülfər Hanım, sualları verin, kısa cevap verərəm vaxtınız Demək, gəldikcə verirəm, professor. İndi gəldi. Demək, diastolik təzyiq yüksək, amma sistolik təzyiq normaldırsa, hansı dərman qrupu təyin etmək olar? Bu sual mənə həmişə maraqlıdır. Məsələn, 130-un 100-ə və ya 120-nin 100-ə sual verilib. Başa düşdüm. Buna keçmişdə başsız hipertoniya deyirdilər və belə hallarda birinci növbədə ürək çatmazlığı var, yoxdur. Bunu aydınlaşdırmaq lazımdır. Çünki ürək çatmazlığı olan xəstələrdə bəzən sistolik təzyiq düşür, diastolik təzyiq yüksək olaraq qalır. Amma yalan söhbətdir ki, diastolik təzyiqdə deyək ki, kalsiyum kanalı blokatoru verək. Belə bir şey yoxdur. Bütün antipertensiv dərmanlar həm sistolik, həm də diastolik təzyiqi sağlar. Ona görə də seçim, preparat seçimi yoxdur. Əgər diastolik təzyiq aşağı olsaydı, burada var. Burada yəni biz indapamid, kalsiyum kanalı blokatoru ya monoterapiya kombin olunmuş şəkildə istifadə etməliyik. Amma izolə olunmuş diastolik hipertensiyada seçim yoxdur. Hər biri sala bilər. Belə deyim var ki, kalsiyum antagonistləri üstün sayılır. Deyilir, amma tədqiqatlarda sübutu yox. Çox sağ olun, təşəkkürlər gəlir professor sizə. Hələ ki, suallar, yazılan suallar bu qədər. Siz deyirsiniz əlavə mövzuya aid olmayan, onlar da varsa verin ona da cavab. Yazılı şəkildə verdim mövzuya aid olmayan da. Mənim, üzr istəyirəm. Üzr istəyirəm bir dəqiqə. Professor mənim yerimdə hafizə oturdu bu cəllava. Bir dənə sual vermək istəyirəm professor. Bu ürək əzələsinin həzmli yüklənməsində, buna indi bilirik də qafaq çapamazı da aiddir. Zaban adamdır 28 yaş. Təzyiq 100, çox maraqlı təzyiqdir. 140-ın 110-a. Həzmli yüklənmədir. Bakıda keçib insan təzyiqlə yüklənmədir, həcmi deyil. O təzyiqlə yüklənmədir. O təzyiqli yüklənmə olsun. Buna preparat seçib nə ola bilər? Mən axı indi cavab verdim. Yəni istənilən dərmanı seçə bilərsiniz. Burada seçim yoxdur yəni. İstəsəniz nolipril verərsiniz, istəsəniz prestiz verərsiniz. İstəsəniz tripliksan verərsiniz. Tripliksan birinci dərəcədə də olar. Yəni dərmanın dozası azaldıqca onun effekti, yəni tərkibində olan bir dərmanın maksimal dozası qədər daha çox effekt alınır, yəni kombin olunmuş terapiyada, amma yan təsirin əmələ gəlmə ehtimalı az olur. Ona görə də sonuncu tövsiyədə start vəziyyətdə kombin olunmuş terapiya üstünlük verilir. Bir həbin tərkibində 2 və ya 3 dərman olan qədər. Təşəkkür edirəm, sağ olun, professor. Bir kvadrapil deyilən bir Avstraliyada tədqiqat aparılıb. Orada ultra kiçik dozada 4 dərman bir həbə yerləşdirilib və sübut olunur ki, həmin 4 dərman hansı ki 4-də 1 dozada verilib də yəni. Onların məcmu antipertensiv effekti hər bir tərkibə daxil olanın tam dozasından üstündür. Yan təsir plasebo qədərdir. Heç bir yan təsir yoxdur. Ona görə də yan təsir alınan xəstələrdə kiçik dozalı kombin olunmuş terapiya üstünlük verilsə daha yaxşı.
aydındır professor. Demək belə bir sual gəlib. Xəstə statin, pristarium və nebilet qəbul edir. Cinsi funksiyasının zəifləməsindən şikayət edir. Bunu nə ilə bağlaya bilərsiniz? Çətindir. Görkür başqa səbəb axtarmaq lazımdır. Çünki sadalığı dərmanların heç biri cinsi funksiyaya mənfi təsir göstərmir. Xüsusilə də dəqiq nebilet əksinə yaxşılaşdırmalıdır. Azodoksinin donatırıdır. Və bizim kafedan aparılan bir tədqiqat da göstərdi ki, nebivolol istənilən sorğu, istənilən obyektiv müayinədə cinsi fəaliyyəti yaxşılaşdırır. Qaldı ki, statin terapiyasının güya ki, cinsi fəaliyyətə pis təsir göstərir, o da tədqiqatlarda subut olmuyor və əksinə yaxşılaşdırır deyilir. Yəni, burada başqa bir səbəb axtarmaq lazım, dərmanlarda yox. Amma qaldı ki, təzyiqi düşərsə, təbii ki, perfuziya kavernoz arteriyada azala bilər. Müvəqqəti bu zəiflik müşahidə oluna bilər. Amma o keçicidir. Sonradan keçib gedəcək. Aydındır, professor. Yazılı sualların hamısını sizə yönəltdim. Əgər digər kiminsə sualı səsləndirmək istəyirsə buyursun. Yoxdursa sual bu qədərdir. Mən əgər sual yoxdursa, hamıya bu uzun müddət vaxtı ayırdığına görə, diqqətlə qulaq asdığına görə və xüsusilə də müzakirələrdə aktiv iştirakına görə hamıya təşəkkürümü bildirirəm və bildirmək istəyirəm ki, həkimlər cəmiyyətin əvəzsiz resurslarıdır, çox qiymətli resurslarıdır. Xüsusilə də bu pandemiya şəraitində daha da qabarıq şəkildə özünü göstərir. Bu pandemiyanın bir müsbət cəhəti oldu ki, həkimlər layiq olduğu epiteti aldılar, yəni xilaskar, qəhrəman rolunu. Amma həkimlər eyni zamanda risk qrupunda olan insanlardır. Daha çox xəstələrlə kontakt olur və daha çox yoluxa bilər, eyni zamanda özləri də yoluxdura bilər. Arzu edirəm ki, həkimlər qorunsun özlərini, çünki həkim deyir ki, süni ventilyasiya aparatı və yaxud ikma aparatı kimi dərhal istehsal olunmur. Bir həkimin həkim kimi formalaşması üçün 10-20 il vaxt lazımdır. Və siz özünüzü qoruyun ki, öz xəstələrinizə və qohumlarınıza, ailənizə uzun müddət xidmət eləyə biləsiniz. Gələn görüşlərə dək inşallah. Sual yoxdursa dayandıraq. Teşekkür ederiz. İnşallah COVID-19 görüşənə dək. Yenə də belə davam eləsə bu tənbəllik bizi öyrəşdirib belə webinarla görüşmək olacaq. Rahat tam evində oturub qulaq asır. Sağ olun, gələn görüşlərə dək inşallah.